Понедельник, в понедельник. Bunlar arasındaki fark nedir? Понедельник, какой сегодня день недели? Bugün həftənin hansı günüdür sualını verəndə cavab vermək üçün istifadə edirik. Yəni, deyirəm məsələn, сегодня понедельник. Bugün bazar ertəsidir ya da birinci gündür. В понедельник isə когда sualına cavab vermək üçün istifadə olunur. Yəni, nə vaxt bu baş verir? Bunu nə vaxt eləmişdin? Sualını verəndə əgər bu işi birinci gün eləmişiksə, в понедельник deyirik. Məsələn deyirəm, в понедельник я ходил в магазин. Birinci günü və ya da bazar ertəsi mağazaya getmişdim. Və ya da deyirəm ki, в понедельник у меня будет день рождения. Birinci günü ad günüm olacaq və ya da ki, в понедельник мы будем на свадьбе. Birinci günü biz toyda olacağıq. Yəni, когда sualına cavab vermək üçün qarşısına v əlavə edirik və bu v Viniteni Padejin v-sıdır. Bunu nəzərə almaq lazımdır. Bəzilərində bunu görə bilirik. В среду, görürsünüz, axırında u var. Və ya da bu в пятницу, bunun da axırında u var. В субботу, burada da u var. Buradan Viniteni Padej olduğunu da görə bilirik. Çünki Viniteni Padej a-ları u-ya çevirir, amma samitləri olduğu kimi saxlayır. Onlara heç bir şəkilçi əlavə eləmir. Viniteni Padej də yenə YouTube kanalımızda geniş şəkildə var. Onun da bağlantısını videonun altına qeyd edəcəm. Əgər YouTube'dan bu videonu izləyirsə, onu da oradan keçid edib izləyə bilərsiniz.